2011-ci ildə Suriyada başlayan vətəndaş müharibəsinin davam edən təsirlərini görməmək mümkün deyil. Bu zərərlər həm siyasi, iqtisadi, həm də beynəlxalq siyasətdə böyük miqrasiya problemlərinə səbəb olmuşdur. Bu problemin həllini 50 yaşlı BMT-nin də həll edə bilməməsi problemin nə qədər böyük olduğunu göstərir. Zaten son dövrlərdə BMT-nin zəiflənməsini görmək çox mümkün hallardan biridir. Suriya problemi o qədər böyük statusa sahib oldu ki, onun həlli də çətinləşdi. Bu problemin həlli üçün təməllərinin bilinməsi çox vacibdir. Təməllərinə baxdıqda bizləri Rusiyanın böyütdüyü və milyarlarca dollar dəstəklədiyi dostu Suriya rejimi, digər tərəfdə isə ABŞ-ın azadlıq və müstəqillik şüarları ilə bəslədiyi YPG-ni görmək çox mümkündür. Bu bölgünün yanında isə Suriyanın birlik və bərabərliyini qoruyan Türkiyə isə rejimə qarşı müxalifəti, yəni Azad Suriya ordusunu dəstəkləməkdədir. 2016-cı ildə Türkiyənin idarəçiliyi ilə başlayan sərhədlərin qorunması və qaçqınlara təhlükəsiz bölgə yaratmaq siyasəti ilə Türkiyə sərhədyanı ərazilərə əməliyyatlar təşkil edərək həm insanların qorunmasına, qayğısına, həm də DAEŞə qarşı mübarizədə öz gücünü göstərmişdir. Bunun belə sürətli olması və məsələnin həllinə dair atılan addımlar həm NATO ölkələri tərəfdən, həm də özünü müsəlman adlandıran müsəlman ölkələri tərəfdən qınaq obyekti olmuşdur. Buna rəğmən 3 ildir davam edən əməliyyatlarını Türkiyə ciddi qərarla davam etdirməkdədir. Bu suala cavab vermək üçün ABŞ-ı idarə edən prezident Trumpı və onun partiyasının siyasi ideologiyasını obyektiv analiz etmək lazımdır. Daxili iqtisadi siyasətində daha az xərclə çox qazanmaq istəyən prezident Trumpı görürük. Trump uzun illər şirkət idarəçiliyi təcrübəsinə sahib olmasına görə dövlətin daxili və xarici siyasətində atılan addımları yaxşı anlamaq olur. Trump da özündən əvvəlki prezidentlər kimi ölkəsinin marağını qorumağa çalışır. Bununla yanaşı, Respublikaçı partiyanın daha çox müharibə sevgisini və öz fikirlərini başqalarına radikal şəkildə diktə etdirməyi sevdiklərini görürük. Bizlər bunlara tarixdə dəfələrlə şahid olmuşuq. Bu fikirlərdən məsələyə baxdıqda həqiqətən də düzgün fikirləşdiyimizi görürük. Trumpın Amerikalı əsgərlər ölməsin, Suriya məsələsi bizim üçün pul itkisinə səbəb olduğu fikirlərini demək olar ki, hər gün televiziya kanallarında görmək mümkündür. Bunun ardınca ABŞ Suriyadan çəkilir xəbərlərini görməyimiz əslində ABŞ-ın ərazidən əsgərlərini çıxararaq yerlərini YPG-li qruplaşmalara verdiyini görmək olar. Çünki bu daha ucuz ola biləcək bir addımdan başqa bir şey deyil. Beləliklə ABŞ ərazidə müttəfiqi Türkiyə olmasına rəğmən YPG ilə əməkdaşlıq etməsi, ABŞ-ın Türkiyəyə alternativ olaraq YPG-yə dəstək verməsi məntiqidirmi? Alternativ baxmaqda əsas səbəblərindən biri ABŞ-ın büdcə xərclərini azaltması istəyidir. Bundan əlavə olaraq Trump qarşıdan gələcək seçkilərdə namizəd olaraq Amerikan əskərlərini qurtaran adam, demokratiya gətirən adam kimi statuslar almaq istəyir. Təbii ki, böyük holdinqə sahib Trump bunu boş-boşuna həyata keçirtmir. Trump böyük maliyyə hesabatları aparıb ki, ABŞ əskəri aylıq $2970 qazandığı halda YPG nümayəndəsi $130 maaş alır. Bunun belə olması da ABŞ və Trump üçün qazanclı çıxmaqdan başqa bir şey deyil. ABŞ-ın girdiyi ölkələrdən çıxma vəziyyəti nadir görünmüşdür. Hələ ki Suriyada bu qədər mübarizə apardıqdan sonra ABŞ öz maraqlarını əldə etmədən Suriyadan çıxmaz. ABŞ-ın çıxmamasındakı ən böyük səbəbləri Türkiyənin Rusiyaya yaxınlaşmasını əngəlləmək, Rusiyanın ABŞ yoxluğundan istifadə edərək enerji quyularına sahib olması, ABŞ-ın kənarda qalması riski, İsraili İrandan qorumaq təhlükəsizliyin olması. Bizlər keçmişdə Türkiyə siyasətində Rusiya təsirini xatırlamalıyıq. Sovet zamanı Türkiyədə kommunizmin güclənməsi və ABŞ təsirinin azalması ən sonda ABŞ dəstəkli hərbi çevrilişin olmasına səbəb olmuşdur. ABŞ-ın əvvəlki kimi
Türkiyə Rusiya yaxınlaşmasını əngəlləmək üçün Türkiyənin indiyə qədər keçirdiyi əməliyyatlara göz yummasını buradan anlayırıq. Suriya tərəfdənsə ABŞ Sovet zamanı və sonrası Rusiyanın Suriyaya milyardlarca yatırım qoyduğunu görür. İsrail tərəfdənsə ABŞ İsraili qorumaq üçün Türkiyəyə yaxınlıq edərək İran və Rusiya təsirini azaltmağa çalışır. Bəli dostlar, bizlər ABŞ-ın Suriya siyasətini az da olsa öyrənmiş olduq. Bəs siz necə düşünürsünüz?